Hər kəsə salam Triginta Septem kanalındasınız. Mən Septem ekrandakı Joel, arxa fondakı isə Ellie bizə tərs-tərs baxan və The Last of Us Part 1 seriyasına davam edirik. Kimin sponsorluğunda? Əlbəttə ki, Kral Games. Kral Games PlayStation oyunları online şəkildə ala biləcəyiniz bir online altından xətt çəkirəm mağaza. Rahat şəkildə ödənişinizi eləyirsiniz istədiyiniz üsulla və oyununuzu əldə eləyirsiniz. Bir neçə variant var oyun almaq üçün. Və heç bir şey keyf edirsiniz, kayf tutursunuz. Özünüzü də görürsünüz, yəni mən oynayıram, heç bir problem yoxdur. Hər şey zordur. Kral Games. Rəylərdə link var. Daha doğrusu videonun altında. Biz isə davam edirik. Davam eləməzdən əvvəldənə baxaq görüm. Çakı da nə bunun adı hə? Çakılar. İki kullanım. Keçən dəfə iki kullanıma qaldırdıq bunu. Artıq iki kullanandan sonra qırılır. Sadəcə olaraq çakı düzəltmək üçün izolent lazımdır. İzolentimiz yoxdur. Keçən dəfə bu kişinin yanına gəldi, kişinin boynuna maşın qoymuşuq, maşın bizə düzəldəcək, prosto deyir ki, materialları sən gətirəsən. Dedim, hə, yaxşı, ok. Mən isə bir mikrofonu çəkim, biraz belə, biraz belə. Ə, düşmə, belə. Biraz belə. Tam odur da, tam odur da bu dəqiqə mikrofon. Vəsə, əla, heç arada əzilmir, heç arada kabel əzmirəm, qəşək, əla, yoxladıq, setup-ı getdik. Deməli, bir dənə maraqlı özəllik. Mən bu oyunun haqqında, ümumiyyətlə, oyun haqqında, oyunun sonu haqqında heç bir şey bilmirəm. Yəni, illərlə spoilersiz yaşamışam. Seriala baxmamışam. Köynə versiyanı oynamamışam. Yəni, part 1-də, part 2-də nə baş verir? Heç bir fikrim yoxdur. Burası biləm ki, part 2-də nəsə lezbiyan söhbəti var. Ona görə hamı hesab olmuşdu. No, yenə də ondan da, yəni, hamı tərəfində sevilən oyundur. Gedəyəlik, gedək. Tamamdır. Kapıyı kapatacağım gözlə. Diğer binaya geçeceğiz. Gelin hadi. Gidiyoruz. No, alt yazıları da özüm üçün qoymuşam. Səsləndirmə türkçə var. Kesən dəfə demişəm, izah eləmişəm. Ona görə indən sonra daha az eşidəcəksiniz mənim izahlarımı. Getdik. Daha çox reaksiyalarımı eşidəcəksiniz. Neden yardım etmeyi kabul ettin ki bir? Başlarının çaresine baksalardı. Ha, kişi öz-özünə danışır amıq. Gözlə danışarsan, qoyma önə. Bu nədir not? Bu tərəfə bir göz atacağım. İhtiyacım olanları aldım. Orada heç nə yoxdur deyir. Kasabaya təhlükəli dərəcə yaxınlaşan bir avcı topluluğu gördüm. Şansımın bir hastalıqlı sürüsü onları kovaladım. Hatırlatma, daha fazla uyarı işarəti qoy, ciddi olduğunu anlasınlar. Haa, kişi özünə uyarı zad qoyur. Tabletka. Qəşək. Bu tabletka budur da. 15 elə. Ürətim hızı yox, dinləmə modunu artırmaq istəyirəm, sonra o birisi şeyləri artıraram. Dinləmə modu bu dəqiqə daha vacibdir. Yəni, ətrafı dinləmək çox önəmlidir də, yəni zombilərə qarşı. Bizim əsas düşmənlər zombilərdir. Adamlardan elə də qorxumuz yoxdur. Gedək. Burası ətraflı diqqətlə baxım, heç nəyə buraxmaq istəmirəm yəni. Tuvalette şey zat yoktu. Neydi onun adı? Tabletka. Yok tamam gördüğüm kadar. Gideş yakış. Ne tür bir belanın içindesin? Pes ne cehennemde? İş üstündeyim. Teslimat yapacağım. Teslim edirik kızı deyir. Neyi teslim edirsen bəs? Kızı mı deyir? Beğendin mi Şişko? Haa Şişko zat mırtlaşır. Güldü deyən hoşuna geldi. Ha bilirəm bilirəm Murat bilirəm. Nereye gidiyoruz Bill? Benim diğer mekanım. Orada cephane falan var. Biz araba tamir etmeyecek miydik? Biz mi? Araba uzmanısın galiba. Bill, lütfen. Aha. Bill, sen canı mırtlaşma da kızla ne olur. Kız onsuz da yeke başlı biraz. O yüzden bize silah lazım. Oh, bu ne de? Mendeki daha dözümlüdür. Bu daha cool görünür ama mendeki daha dözümlüdür. Ye. Bizim canımız niye azdı? Acımızdan qırılırıq yoxsa başqa nəsə var mı baxmaq istəyirəm getdik. Buralarda başqa heç nə yoxdur. O əla zombi. Əla möhtəşəm müthiş türlər demiş. Biri içəridə var biri. Bunu həll edəcəksən zaten rahat ol. Hə, çoxdan həll eləyəcəydim onu deyir. Hakkındaki sorumu cevaplamadın. Ayrılmaz ikili gibiydin. Ha Tessa ne oldu deyir. Tessa'nın ayrıl... Aha. Bu ne de la? Biraz sıkıntılı durumlar var. Oha. Öyle bir şey işte.
Aha, okey. Ha, neyse, Tess'e soruşdu bizdən. Deyir, bəs Tess'dən ayrılmaz ikiliydiz, nə oldu? O da deyir ki, bəs heç nə, Tess'in başa qarışıqdı, Joel cavab verdi. Day demir ki, Tess öldü. Niyə demir, başa çıxa bilmirəm. Oh, çöldə nəsə pırt pırt pırt, quş kimi, bülbül kimi ötən zombi var qurt çöldə. Yox, ha, qapı səsiymiş hədə. Niyə bu arabaları tamir etmiyorsun? Nasıl aklıma gəlmedi ya? Neden bu arabalardan birini tamir etmek aklımın ucundan geçmedi ki? Tamam, anladık, boş yapma. Neyse, kişi boş yapar, mırtlaşır. Akülər de bozuk. Susacak mısın? İçlerindeki motorun halini düşünmek bile istemiyorum. Artık neyse, yaşıl, ona bak. Ağzını sıçayım. Oo, ne oldu la? Dayan, amıq, gəlmə, dayan. Dalaşmalıyam bunlarla. Ax, yox, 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 hala, yox. Pritseliyənmədim vaxtında, hala. Nəsə, tez baş, hala, ben bu oyunda nə qədər öləcəm, hə. Uşaqlar, heç alışmamışam da mən ayım eləməyi şeylə. Joysticklə, başa düşürsünüz, heç. Heç alışmamışam yani. Ay qoymayın, dana qoymayın, ay qoymayın, dana yedi gördün oyda. Necə iştahından yedi. Ala, ətrafda 3 nəfərsiz, yəni yaxşı 2 nəfər. Niyə mən qoydunuz yeməyə? Mən, problem budur, bax. Problem bunlardır. Və bunlar. Problem bunlardır. Bunlar çox amıq şeydir. Amıq da deyil. Nə bilim, mazgi deyərdim. Qovur, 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 qovur. Nə deyim? Uşaqlar, nubluq edirəm yenə, bəli. Oyuna fasilə verəndə elə olacaqdı. Çıx bunun üstünə. Yaxşı, yaxşı, bu. Bu, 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 bu. Fikir verir zombi, şey, qara dərli zombi olanda ağarır. Hələ də alışmamışam bu oyunun döyüş sisteminə, hələ də alışmamışam joystickinin aim eləməyə, hələ də alışmamışam da bütün bu idarə üsuluna. Uşaqlar, çox qınamayın da mənə, çox belə noob olduğum üçün mənim... Qaralanmayın, xayiş elə. Bil. Joel, bu tərəfdən. Bu tərəfdən, yaxşı. Buna bax, bu babat partladı. Nə tər partladısa ortadan cırıldı. İşte gidiyoruz. Dəyənə getməyinə gedərik. Dayan, dayan, bunlar adın gəlmişlər ki, hə, bildim. Mən birinci, dayan, qaçma hansıydı Elbira, hə, hə. Saf sallam həmişə. Deyəm, mən buralarda baxmaq istəyirəm. Loot zadı qalmadı. Butulkalar var. Butulkalar nəyimə lazımdır? Butulkalar... Butulkaları heyf heçin eləmək olmur. Məsələn, şüşəni götürsən, şüşə ilə nəsə silah çözəcəm. Bura nədir belə? Yax. Kendinə sığınacaq sağlam bir yer bulmuşsun. Qəşək yer tapmışsın. Aha. Bunu en iyi senin bilmen lazım. Ne demek şimdi aha. Bu? Aha. Yaxşı, yaxşı, yaxşı. Qəşni söhbət deyir. Deyir, nə qədəm də onlar cındır olsa bu varlıqlar. Bilirsən onlar necə davranacaqlar da. Amma insanları bilmək olmur. Bu məntiqli, qəşək, ibrətamiz söz. İndi bir dənə sual. Biz lap əvvəldən bura... Aha, hə də onlar girişdəyik. Bu kapı onları tutacaq mı? Kapıyı tutacaq mı? Anahtarları yox. Deyir, qapı onları tutacaq mı, deyir. Qapını bağlamışam, açarlar yoxdur. Nə tərəfdən? Gəldik, bodrum katı. Nə zor yerdir, ala. Gör, nə zor yerdir.
Təpədir, bağ kimi bir şey. Bak, buna bak. Ateş böcəkləri. Görün nə zor yerdir, buna bak. Yüksəklikdir, yüksəklikdir. Bir dənə hədə, bir dənə o qapıdır da. Bir dənə çətin olan, buraları biraz qəşə bərkitsən. Çox mühtəşəm yerdir, bak. Böyle təpəcik, təpədədir. Aç görüm qapını, yaxşı. Az sanki çəhərdə kimsə çıxdı. Tamam, işte geldik. Sen hiçbir şeye dokunma. Sen hiç neye toxunma deyir, ha, yaxşı. Kapa. Sen hele kapıyı kapa, kapıyı kapa. Silahlanalım. Ne? Bana da lazım. Hayır değil. Silah deyir. Nə, Joel. Deyir, ateş aça bilərəm də. Deyir, sən, yox. Sən. Burada bekle. Burada gözlə. Olur. Ben de burada durup ölmeyi beklerim. Galiba kötü iş seçme konusunda rekora koşuyorsun. Ooo, silah hazırda bak. Evet, sayılır. Tess bu intihar görevine ne diyor peki? Aslında onun fikri. Sahi mi? Hmm, Tess dedi de, Tess'e göre. Akıllı değilmiş. Neyse, siktir et. Bana bak, bu veledi aldığın yere bırakman lazım. Bil, kızı öylece geri götüremem. O zaman eline silah ver, kendi gitsin. Dur bir hikaye anlatayım. Bir zamanlar çok değer verdiğim bir insan vardı. Aha, yaxşı. Şey, ortağımdı. Aha. Göz kulak olmam gereken biri. Ve böyle bir dünyada bu ne demek iyi biliyorsun. Ölüm fermanı. Peki ben ne yaptım? Akıllandım oğlum. Tek takılmam gerektiğini fark ettim. Bil, bu öyle bir hadi şey. Hadi oradan. Değil. Tam olarak öyle bir şey. Hey! İnerken ne dedim lan ben sana? Ne dedim? Aptal, eşyanı düzeltiyorum işte. Sakın dokunma. Sulhalara bak ya. Dadılık yapmaya devam edersen eline yüzüne bulaştıracaksın. Bil. Unutma. Artık Bil. Gidebilir miyiz lütfen? Bestedan abil. Mazgeleme deme ne olur. Al. Hadi gidelim bakalım. O kaşeh yeni silahımız var. Of tüfengimiz var. O hatanımız var. Tüfengimiz var. Ana tüfengi dedim. Yola pompalı tüfek. Sana bir şey göstermek istiyorum. Ne gibi? Kendi yaptığım bir oyuncak. Ha, yaxşı gözlə. Oyuncağını burada tək olduğu müddət sözünü əyləndirmək üçün oyuncaq yapıb bu. Prosta sən bu oyuncağını mən görməmişdən əvvəl buralarda lootlanım. İnanmıram ki evdə zombi saxlayasan ardasa. Taxta dəyişdir. Dəmirim hələ ki dözümlüd. Belə deyim də tək zombi olanda dəmir sərf eləyir. No, balta falan bir şey olsaydı daha yaxşı olardı belə. Ha, yaxşı, siz aşağıdasınız. Dedim nə, mən birdən zombi zad gəlir, xəbərimiz olmaz. Bir dənə buraları loot deyim, zad görüm, ümumiyyətlə loot var mı buralarda? Amma inanmıram, loot qoya bu. Məncə çoxdan buranı təmizləmiş olmalıdır. Buna bax, yemək zad yeri. Sizə demişəm də, bu oyun adamı necə təzyiqdə saxlayır. Çalışır ki zombi səsləri, nəsə var, canlı bir şey səsləri çıxartsın hər şey. Bir qrup koşucu kasabanın güney tarafında bombaların çoğunu tetiklədi. Bir tür daha geçmək lazım. Bombalı bölgələri haritada işarətləməyi unutma. Hə, yaxşı. Kişinin deyəsən unutqanlıq problemi var. Öz-özünə, oh, dərman. Öz-özünə rəylər yazır, öz-özünə xatırlatmalar yazır. Qəşək, alkoqol. Çanta, yaxşı. Görürsünüz, o çakı, qəşək çakı lazım idi mənə. Burası pompalı tüfəngin gülləsi azdır. Düzdür, böyük bir güllə sayı gözləmirəm, amma bu qədəm də yox da yəni. Deməli, buradan belə. Burada heç nə yoxdur. Gedək növbəti mərtəbəyə. Bundan aşağıda düşə bilərik. Aha, yuxarı çıxa bilmirik, yaxşı. Başa çıxdım. Oyun konkret deyir ki, qırıl da səhvdim. Qayd. Get, getdiyin yerə. Yaxşı. Gəldim, Bill, göstər mənə oyuncağı. Ah,
Ördek. Göstər mənə oyuncağını. Nədir sənin oyuncağın? Bu bir kivi bombası. Aha, mismar bombası. Çok dikkatli kullanman gerekiyor. Yakında biri varsa paramparça eder. Evet, icatlarında tanıştım. Aha, bu öz düzelttiği bombalardan birini bize verdi. Çivi bombası düşmanın yaklaştığında patlar. Qəşək. Bomba tarifi açıldı. Aha, bomba düzeldi bilmemde. Bombalı tüfek ve bombamız var. Bunlarla ne yapacağız? Patlayıcı lazım. Buradan geçen bir ordu kafilesi var. Galiba erzak ve malzeme arıyorlar. Atladığı şeyleri bir görsem var ya, aklın durur. Neyse işte. Ha. Birkaç ay önce geçerken bir hastalıklı sürüsü bunlara saldırdı. Kamyona üşüştüler. Bunlar da lisenin duvarına girdi. İçindeki aküyle hala orada. Aküyü alıp başka bir araca mı takacağız? Aynen öyle. Gidip alacaktım ama etraf hastalıklı kaynıyor. Fazla riskli. Ne fark eder? Joe'la araba lazım. Yaxş. O kamyonlar tank gibi. Söhbəti tutduz uşaqlar. İşe yarayabilir. Tutduz yəqin ki. Mən burası yenə də izah edeyim vəziyyəti. Deyir burada bu yaxınlarda vayenlər gedirdilər. Maşınla, kamyonla zadan. Nəsə sursat zad aparırdılar. Yolda bunlara hücum elədilər bu zombilər. Bunlar da gedib özünü çırpdılar hansısa şey, harası divara girdilər. Heysin deyir maşın orada qalıb hələ də. Və həmən maşının akkumulatoru və burada çoxlu lootlar var, xoşuma gəldi. Həmən maşının deyə akkumulatoru hələ də durur. Onu gəlib götürməliyik. Alət. Təchizatlar Joel'un təzgahda daha fazla silah geliştirməsinə erişə bilməsini sağlar. Qəşəng. Götür görmə, dayan. Götür görmə. Bu boyda loot var burada. Hələ o bir tərəfdəki lootu demirəm. Dayan. Burada yazmıyor. Burada yazıb. Birinci səviyyə təchizatlar. Ha, pis yox, başa düşdüm. 141 parçam var bu arada. 141 parça məncə yaxşıdır. Ha, pis deyil. Belə başa düşürəm ki, silahı bir yerə qədər qaldıra bilirik. Oradan o tərəfə qaldırmaq üçün bizə alətlər lazımdır. Həmin alətlərdən birini tapdıq. No, dəzgah olsun, dəzgahda baxarıq. Dəzgah, aptabı bu, tezgah. Gözlə. Amma tezgaha baxmamışdan əvvəl bir dənə buraları süpürək. Qayçı doludur, izolent lazımdır. Özü full izolent deyim, ha, sənə bax. Çakını bas. Qəşəng. Qayçı. Qayçını götür, qayçını götür. Dəsmalımız doludur. Spirit. Partlayıcı. Qəşəng. Burada başqa nəsə var üstə? Bunda başqa heç nə görmürəm, ha. Burada mı bir dənə bu? Bu pis yox, qəşəng. Doldu bunda. No, 2, 3, 3. İzolent konkret qıtlığıdır da. Patlayıcı da yoxdur. Bunu da düzəldə bilmirik onsuz da. O heç. Başqa buralarda nə ola bilər ki? 3 dənə burada, 2 dənə burada. Demək burada da bir dənə silah gələcək. Qulunu götürək. No, o birisi tapancanın şey, gülləsi babat getdi də. Fikir verin, 3 dənə gülləmiz qalıb. Bu məni narahat edir bu dəqiqə. Zombilərə başdan vurmağı öyrənməliyəm. Pritseliyib. Tamam, nə var bir bakalım. Hə, baxaq görək nə var. Qısa namlulu kılıfı. İkinci kılıf. İkinci kılıf. Vəsələ sıraz düzəldirəm, ya yox. İkinci bir qısa namluyu hızla çəkmək üçün silah çarxında ek bir yuva. Deyən, ikinci silahı tez çəkmək üçün yaxşı söhbətdir. Bu zor söhbətdir. Bir dənə burası baxım görüm nə eləyə bilirəm tapançasız zadda. Tapanə doldurma hızı kapasitə. Gərəkən 1. Mənə burası maraqlıdır. Mən o 1-i istifadə eləsəm. Mən bilmirəm, o bir yazıb görürsünüz. O bir nə deməkdir? Mən bunu istifadə eləsəm gedəcək indi o deməkdir. Yoxsa... Burada nə qədər əşya istəyir? Maliyyət 75. Belə baxanda nəmi? Ateşləmə hızı, silah doldurma hızı. Gəlin burada silah doldurmanı artıraq. Mənə indi maraqlıdır, o bir gedəcək ya yox.
Ya mantığa göre gitmemeli. Alet oradadır. Gözümün kabağında. Cəmin içi de ne aləsi? Aa, 8 dənə. Görürsünüz 3 tane alet lazımdır. Burada bir tane pis yok. Başa düştüm. Əla, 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 əla. Mən də narahat olurdum ki, indi aləti basıb işlədəcək. Bildim. Gəlin, kapasiteni artıraq. Kapasiteni artıraq. Kapasite bizə daha çox güllə daşımağa imkan verir. Cəphane doldurma hızı, ateş hızı. Bir də ateş hızı. ...71 ilə. Gəlin, dolduraq bunu, ikinci silahı əlimizə almaq söhbətini hələ ki eləməyik. Ən çox istifadə edəcəyim tapanca budur yəqin ki, çünki buna güllə daha asandır tapmaq. Həm daha sürətlidir bu. 51. 51-ə nə eləyə bilərik? Pompalı tüfəy, off tüfəy, mənzil təpmə. Təpmə nədir? Təpmə yəqin geri təpmədir. Burada 3 lazımdır. Burada geri təpməsi. İkisini də eləyə bilərik. Arxasını dəyişəcək. Zor söhbətdir ki. Yoxsa harasından çıxartdı onu? Xoşuma gəldi, xoşuma gəldi. Burada deməli fikir verin, silahın xarici görünüşü dəyişir. Biz onu gücləndirdiksə. Şöyle bu. Sarjör kapasitesi, ateşleme hızı. Silah doldurma. Silah doldurma hızını artıraq. Balaca bir detal əlavə edirəm. Bu konkret maraqlı söhbət. O burada bunu elədiyinə, mən prosa həfisə getdik. Gedək deməli bizə 75-75. Burada ne istəyir? İkinci için. 75-75. Bizə 150 detal lazımdır ki, biz bir də təzdən... Görür. Biz təzdən şey eləyək. Əlimizə sürətli şəkildə 2 dənə silah daşıya bilək. İndi əlimizdə bir dənədir, ikincini geri çıxardaq da sumkadan. Amıq, gedək. Davay, getduq. Gedək sən akkumulatorunu tapaq. Eğer bir şey olursan yeminle... Dinle, senin eşyana ihtiyacım yok. Tamam mı? Joel, bir gözün kızda, değil mi? Ben bakıyorum. Kıza bakıram, narahat olma. Bundan ara gedirik. Mekanın güzelmiş. Ama çok güzel mənzərəli yerdir, fikir verin. Düzdən kilsə gördüğünde güzeldir yani. Yaxşı qalıb yani. Tamam, gitme vakti geldi. Bəh, nə qəşəng yerdən qapı çıxışın var sənin. Eli hadi. Gəl Eli. İşte, okul orada. Pekala. Aha, məktəb orada. Hayırlısı diyelim. Hayırlısı. Gidek görək. Hazırıq ya yok. O ne de orada yanır. Qeşək kebab iyisi vurdu. Siz o tarafa gedin. Mən bir dənə buraları göz atam. Yok böyle baxanda işinə yoxdur. Nəyə baxım ne olub? Zombiler kebab olub. O tarafa doğru bakma. Bu da bir şey mi? Tamam o zaman. Gittik. Bu kapıdan sonra ne var ben de bilmiyorum. Tamamdır. Hey hey. Sessiz ol. Aha. Qəşək. Aha. Qəşək. Amıqlar var bu kapıdan o tarafa. İki dənə amıq görürəm hələ ki. Aha.
3 tane çoxdular deyəsən ha. Bu belə. Biz axı çakıları artıq 2 dəfə istifadə edə bilərik. Amıqlar gizlənin, amıqlar gizlənin. Elə çox pis yerdə durdu ya. Ay it qızı. Mən onun gev nətər tutacam indi. Ha, aşağıda da 2 dənə. Aşağıda 2 dənə deyirlətdə 3 dənədir. Biri də burdadır. Ay sal, ay sal. Demek yer ver mənə. Bunun arxasında da. O birisilər də aşağı tərəfdə. Qapıdan bu tərəfə gəlmir ki. Yox. Bu belə. Silahı istifadə eləmək vaxtıdır, hə? Bu bir. Aa, babam! Bak, bir dənə sual vereyim. O pota cındır mənim yanımda hara baxır? Mən deyirəm, yəqin o pota cındır oradadır, yəqin ateş açar da onlara. Heç götünə də olmadı. Nəhlət şeytana bütün qıcıq oldu mi? Bir dənə sual verin. Məndə çakı yoxdur, var. Bayaq mən bunu şey elədi bəs. Əsəbləşdi mənim üstümə. Ya mən bunu niyə vura bilmədim köş bıçaqla bayaq? Aha, indi o bir tərəfə gedəcəm. Başa düşmək olmuyor, bu nətər davranacaq. Amıqlar, kömək eləyin də. Kömək eləyin də, amıqlar, kömək eləyin. Ay sal, kişi indi ağıllandı. Siz nə qədəmsiz? Yox, ömür, əbəm! Sən xiyarsan? Sən xiyarsan? Ay, bələ. Bütün qıcıq oldum. Bir siz niyə qıcıq oldum? Vururam, niyə... Balta ilə, balta nədə ala, əlindəki dəmirlə vurmadı. Bütün qıcıq oldu mənə. Balta ki, ikisi. Aha. Daki ikisini məhv eləyərik, o heç. Daki ikisi heç, bunlar asandır. Məsələn, bunu da öldürməyə çalışacağım indi. Prosta bakı xiyar məni gördü. Nə tər gördü bilmirəm. Bunlar gah görür, gah görmür. Onun necə işlədiyini hələ də tam tutmamışam. Səbir ol. Qucaqlamağa gəlsən mən, bilirəm. Burada biri də yoxdur ki. Amma vur da onu vur.
Ay sal baba baba gözler elini görmür hala ki. Vse kurtardız. Ver tapancanı mənə. Daha doğrusu gülləni. Bayaqdan stealth keçməyə çalışıram. Nəm özümdən hoqqa çıxarmağa çalışıram. Bunlar, mən bu xiyarları hələ də tuta bilməmişəm. Bunlar məni gah görür, gah görmür. Gah eşidir, gah eşitmir. Ya məntiqini hələ də tuta bilməmişəm. Gah ağzının içindəyəm, bu məni hiss eləmir. Gah mən bunu uzaqlıqdan görürəm uzaqdan. Bu məni görür sıraz. Mən gözə güllə... Oy bilə, nə qədəmdilər onlar? Aha. Ay, özü hamısı tak-tak eləyənlərdən deyil, tak-taklardan. Ha, kiki gəzirlər. Qəşək. Mən eləmədim. Siz özünüz partladınız. Bo, bo, bo. Bo, səndən şübən şey çıxdın, hə? 3 gülləyə öldü amıq. Elə yığdığım güllələri buna xərcləyirəm ki, bunlara. Buradakılar niyə hamısı belədir? Sadə zombilər ara gedib. Sadə zombilər. Bunlar yekəxana zombidir. Belə sadə zombilər ara gedibdi. Aha. Ay, siz nə qədəm sizə? İkisi də o tərəfdə. Bombanı yoxlamaq istəyirdim əslində. Bombanı işlətməyin əsas səbəbi odur. Bombasız da əslində buranı keçə bilərdim. Bəcə mənə maraqlı idi ki, o bomba necə işləyəcək. Bir, iki. Bu, belə iki dənəsini asan da əslində. Stilsin də vurmaq olar. Burası bir-birlərinə baxırlar, ey bunlar. Ya, yaxşı, yaxşı. Bir də buralara gəlməsin, nə olar? Ya buralara gəlir, tam əksinə buralara gəlsin, nə olar? Aha. Ha, bu yaxşı olmadı ki, ikisi də gəldi. İylədilər ha. Qız qabağımdan qaçıl. Sanırım bu kadar. Hala güvenli. Güllə verin, nə olar, pabura çıx. Bu iş sizin içinizə bəhməz. Veriyorum kubik. Həx, yaxşı, yox, buna da şükür. Gedək. Biraz güllə var, amma o birisi güllələri işlətdik də. Bu nədir? Taxta. Taxta bizdə dəmirdir. Dəmir daha yaxşıdır. Qutarmadı bu zombi səsi gəlir yenə ardansa. Dur. Oh, gözlə tabletka. Səssiz keçək, irəliyək irəliləməyinə. Mən nə istəyirəm? Mən də istəyirəm səssiz şəkildə stealth-la keçək. Bizi yeməsinlər. Mən güllə israf eləməyim. Durun, durun. Ha, elə çox möhtəşəm yerdə gizləndim. Hastalıqlı. Görürüm. Burası dediyin qədər varmış. Hmm, çoxdular. O, 6 dənə güllə. 6 dənə güllə. Burası burada bir dənə amıq var, bax çaq-çıq eləyən.
Aha. Hayda, bu amıq burada olmağı çox pisdir. O tərəfdəkilər heç. Buradakı amıq ama çox pisdir. Bundan başka kimse var yok. Aha, əla. Da ümid edirəm arxadan gəlməyi heç kim qoymayacaq. Oradakı ikisi yatdı yoxsa onlar idi gələn? Hə, onlar imiş gələn. Bu mən bu amıqları hələ də başa düşə bilmirəm də bu taktakları. Ağzının içindən mi girmək lazımdır, tutsunlar ya tutmasınlar, nə mi bilmirəm. Heç cür başa düşə bilmirəm məntiqini. Neyse, oradakı o iki dənə amıq da gəldi burada, heç onları öldürdüm. Boşuna güllə israf elədim. Bilirəm, bilirəm bu oyunda israfçılıq olmaz, yenə də eləyirəm. Burada butulka var, heç. Butulka məncə daha çox səs çıxarır lazım olanda. Buraları lootlamaq istəyirəm. Lootladım. Gəl məni loot deyəcəklər indi. Nə qədəmdilər ə? Siz adi zombilər olsa problem deyil. Adiləri deyil. Ona. Toyuq səsi çıxardır amıq. Buradan bilmirəm ha tərəfə geçsəm daha məsləhətdir. Bu evin içinə mi geçsək məsləhətdir, yoxsa sağa dönüb o iki dənə zombinin keçdiyi yer eləmi? Buradan görünmür zombilər. Evin içində var yəqin ki, olmamış olmaz. İt. Ay Allah, burada it yaşayırmış. Vaxtı ilə. İndi yox. Gözdə görürüm, burada ayaq üstə durmaq olar. Burada pəncərədən çıxmaq olar. Burada da izolenta da. Qəşək material, izolenta. Qayçımız var. Çakı var, düzəldə bilirik, qəşək. Çakı lazımdır. Bu nədir bu arada? Hə, bunu da ver. Nə var? İt, pişik. Burada nəsə var imiş vaxtı ilə. İçərdə də heç kim yoxdur. Yaxşı. Yalanda yavaş-yavaş lootlayaq. Buralarda heç nə yoxdur. Dəli oldu mə, qız imiş. Qəşək paltarlar, güzgü falan. Bu nədir? Ateş böcəyinin şeyi deşilmiş. Peter Mrozik. Mrozik nə dala? Peter Mrozik. Dərmanlar var çoxlu, amma heç bir işə yaramır. Qulaq asaq, yox deşkim. Buna görə əhatə dairəsini artırmaq lazım. Hə, bunu. Dinləmə modunu. Yuxarıdan zombiləri yaxınlaşdığını görmək üçün. Bu arada mənim canım hansı ara balacalaşdı ki? Balacalaşdı dediyim azaldı yəni. Tolka. Gözlə. Azal. Aha, qəşək zombi səsi eşidirəm. Hə,
Çıxdıq, həyətdən çıxdıq. O tərəfdəki zombiləri asan yolla da həll edə bilərik, çətin yolla da həll edə bilərik. Mən Tulkanı götürüm yenə də. Tulkan mənə elə gəlir ki, daha çox səs çıxarır. Lazım olanda. Aha, bir dənə amıx orada, bir dənə burada. Ha, ha, yo, burada heç kim yoxdur. Bu indi məni gördü, görmədi. Gözə alım. Hə, demədim gözdə. Ala demədim gözdə. Burnumu qaşımağa əlimi çəkdim. Bir anlıq gəldi 7 xiyar. Burdan? Burdan niyə? Əslində bir tərəfdən də yaxşıdır. Güllə israf eləməyəcəm bu dəfə. Burası dediyin qədər varmış. Orası ümid edirəm, üstündən 6 dənə güllə çıxacaq bunda bayaqçı kimi. Ki, əlbəttə ki, çıxmadı. Bir də təzdən evi lootda get, yaxşı. Aha, gizlini də tutmaq olmur. Gizlini tutmaq olmur. Bax, görsən, ikisi orada gəzir buna baxır. Orada da biri gəzir. O, mən nətər gizlincə tutum, görəsən. Burada bunlar. Bura getmişdik, deyəsən. Evin içində prosto loot çox deyildi, amma çakı düzəldə bilir, deyə əsas odur. Yaxşı. Bir də bundan davranışına baxın, yuxarıdakıların. Buna bax. O da tez-tez gedir, ora bura gəzir. Maraqlı necə eləyəcəklər? Hamısı getdi ora. O, bunlar niyə çoxaldılar? Mən özümü iş artırdım, özü çox pis. Bu, mən özümü lap poxa saldım ki.
Bu konkret pohası aldım ben. Aha, arkadan yok, arkadan yok. Arkadan yok. Yumruqla. Aha, özümə lap pafa saldım da mən. Daha güllə qalmadı. Hamısını elə piçə-piçə gedərdim də. Bu hardan gəlir sən canım? Cırıq-cırıq oldu. Güllə prosta getdi də bu qədər. Bana bir silah verseydiniz, o piçlərdən birkaçını öldürə bilirdim. Ha ha ha. Deməli gözlə, mənə maraqlı o tərəfdən hamısı gəldi, yoxsa yox. O tərəfə qayıdıb lootlanmaq istəyirəm çünki. Ha, bu tərəfdəki hamısı gəldi ki bura. Tulka, tulkanı ver görüm, götürüb tulkanı. Nəysə pis yolla eləyirik, nə ayıraq, məcbur. Bunu da gör, yox gözlə, gözlə, gözlə. Canımı doldurum birinə. Qəşək. Bir dənə də bundan ürəyət. Onsuz da bundan itə-itə qədər gəlir bizə. Bunları sərf eləməyimiz problem deyil məncə. Azından böyük problem deyil. Prosta taxtamız getdi. Əlimizdə indi yaxın döyüş heç nə yoxdur. Yəni çakı düzəldəyik. Nağdı bayaqki kimi. Mən oradan bilim ki, bu qədəm uzaq məsafəyə atacaq məni save olaraq. Buralarda elə biləksinə yox idi maraqlı, hə? Desəm, yəni burada nəsə var idi. Tuka. Burada yeməli bir şey var idi. Başqa bir şey yoxdur. Xatırlamıram. Getdik. Qobidən görüm, oyunu qaydet eləmək söhbəti işləyirmi? Səhnə, səhnəyi təkrarla, yaxşı, ok. Bunu uzaq başa ölsək, güllələrimizi, nəysə də bildim, kurşunları geri qaytarmış olarıq. Yəni, belədə də helədə də itkisi yoxdur. Belədə güllə itirmişik, o heç. Və yerdə sopa görürəm, türklər demiş. Beyzbol sopası, ver görün bunu, götür. Burada girməyə yer yoxdur evə, bunu bildik. Burada nədir? Yemək. Götür, kakaraz lazım idi. Ümumiyyətlə, düz mü gedirik? Bu nədir? Kubik. Oh, oxlar. Götür, götür, götür. Neçədən ox götürə bilirik, mənə o maraqlıdır. Əşyalar, materiallar da doğrusu. Kimsə özündə məşq zalı eləyib bir iş. Buna nəsə bəxti gətirməyib, zombilərdən qaçanmayıb. Göründüyü kimi. Oh, Langert. Bundan istəyirəm bir dənəsini düzəltdirəm, çox zor şeydir. Bu nədir, bu nədir? Tərəfdə nəsə var? Yox, aç görüm bunu. Buradan. Diğer tərəfdən bağlı. Aha, bağlı içəri. Ne, köpək qapısı mı? Ha, buradan. Çok ama, çok ehtiyatlı ol ama, çok dikkatli ol. Keşke ona silah verseydin. Tamam, Bill. Ölüm içinde şu takırdayanlardan var. Aman be. Bizi fark etmediler. Dikkatli olun. Aha, yaxşı. Yaxşı. Zəhləm gedir takıl deyənlərdən. Zəhləm gedir takıl deyənlərə.
Bunlar konkret amıqdılar. Abi bir-birinə baxırı bunlar. İçeride de biri var. 4 dənədirlər ya cəmi. İçeride de ikisi var. Mənə çox maraqlıdır. Onları öldürmədən gedə bilərəm, yoxsa məhz keçməliyəm? Oraya kadar atabilirim bunu. Aha, gidin siz. Yani məqsəd aslında buydu. Dostu birisi çok tez geldi. Yaxşı, yaxşı. Xiyal. Bu kamığa bak görürler, sinkron edirlər her şeyi. Öpüştüler, aha. Yolda görüştüler, öpüştüler. Ne güzel. Bula poxa düşmüşəm. Aman be. Təbii ki alınmayacaqdı. Təbii ki alınmayacaqdı. Mən bu soldakını öldürdüm də yəqin. Yox, qəşək. Vur. Pompa ilə vur. Ay, səni cındır Joel. Ümid edirəm, lap əvvəldən başlamayacaq. Hə, yox, buradan olar yenə. Joel konkret cındırıq elədi, mən nə qayrım. Burada da gülləm yoxdur. Bunu da bildiyim, okey. Doldur bunu. Bunların yerindən tərpətmək lazımdır. Yerindən tərpətməyin ən yaxşı yolu budur. Yoxsa hansı tərəfə atasan? Ha, gedin o tərəfə siz. Biz bu tərəfə. Əsəbləşdilər. Heç nə tapmadılar deyə əsəbləşdilər. Belə, nə ayrı, heç bir şey. Ax, butulkanın təntidini vurdum yenə. Nə eləyək, məcbur. Ha, çox hızlı olacaq. Dəhşət, gördüm nətər. Bayaqdan 50 dəfə ölmüşəm.
Loh kim özde. Bütün güllələrim gedib, bir dənə güllə qalmadı da. Ümid edirəm ki, dəyərdi. Nah. Nah. Gör bir dənə pox tapa biləcəm burada. Bu nədir? Güllə, yaxşı. İki dənə güllə. Buna da şükür. Heç nə olmayan yerdə bu da yəni böyük bir şeydir. Başka ne var? Başka hiçbir şey. Buralarda hiç ne yoktu. Tuvaletin içinde tablet kazadı yoktu. Adeten orada tablet olurdu. Buraya baktım. Ve buradan girdim değil mi? Ben niye geri kaydıram? İkinci mertebe bağlıdır. Ha, ikinci mertebeye çıkış yoktu. Buralara baktım. Stones'da burada nesil var mı? Ha, burada detal var. Burada baktım ha. Ne deyir bu? Bunun üstüne çıkmak deyir. Yaxşı. Gel çıkaq. Eli hanı bu arada. Kız seninle de amıq. Kim bırakmış ki? Arkadaşların mı var? Hayır. Ama buraya kim gelmiş tahmin edebiliyorum. Okul bu evin diğer tarafında. İçeri girelim. Hadi Eli. Oh, ne kadar şey basayındı. Gel. Bir de iyiliyim görüm buralarda nesel yoktu, yok. İt yuvasının içinde onsuz da hiç ne yoktu. İt zombi. Biz iki nöfer, okey. İt zombiler onsuz da yoktu bu dünyada. Burada bakmak istedim neler var. Partlayıcı madde ilə nəsə götürdüm. Burada başka ne var? Dəsmal. Vso, başka iş ne yoktu? Belə çıxır ki yox, getdik. Buralarda basketbol topu var. Nəsə orada xaş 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 nəsə quş səsidir. Zombitlər yoxdur bu arada. Yəni insanlardan başqa deməli bu bilirsiniz də buradakı zombi apokalipsinin səbəbi göbələkdir hansısa. Həmin o göbələk nə əcəbsə heyvanlara təsir eləmir. Niyə təsir edir bizim xəbərimiz yoxdur. Təsir. Sissiz xışıldayan yaxşı. Dəli elədiz məni bir anı. Burada spirit. Ne düzeldə bilərəm? Bir dənə bundan düzeld. Burada üretim hızı bu heç. Çakı yox. Bunu da yox. Ama partlayıcı eləyə bilərəm. Bir dənə olsun da. Niye de yox? Bir dənə olsun. Burada qayçı. Burada çiçəklər. Burada dəngözə başka ne var onda? Şkaflarda zatda olur adətən, polkalarda zatda. Fikir verin, it yuvası. Kimsə it saxlayırmış. Belə baxanda hər evdə nəsə heyvan var imiş burada. Vaxtı ilə. Ama heç nə. Şimdilik ağzına sıçdığımız şeyleri. Isırılmadınız, değil mi? Hayır, ben iyiyim. Herkes iyi, devam edelim. Aha mı yaxşı, nə? Mən ısırıblar, kızı. Prosa çoxdan, nə vaxtdan. Ya oxlar çox zor söhbətdi. Hə, gözləsən dur orada, əl ataraq. Mən elə buralar look deyirəm. Gözləyəm bəlkə nəsə var. Elə bunun ikinci mərtəbəsi var orada. Bax buraya baxdıq. İkinci mərtəbəyə çıxaq. Baxım yoxdur heç kim. Yox. Niyə olsun ki? Hamısı çölə qaçdı bayaq. Partlayıcı gördünüz? Boşuna gəlməmişəm bura güllə. Güllə yox şey, əşya. Burada bu nədir? Of tüfənginin gülləsidir. Hə. Of tüfənginin gülləsidir. Bu da güclü əslində. Amma tək atır da, o yaxşı söhbət deyil. Tək zombiyə qarşı yaxşıdır belə, amma not.
Okullar rəsmi duyuru sonrası sürətsiz olaraq kapatıldı. Salğın bir yararını görmüş oldu. Okul yox, söhbət də yox, bana uyar. Ayda, balaca uşağın gündəliydi. Annem və babam tartışdılar. Aynı anda həm bağırıb, həm də fısıldışmaya nasıl becəriliyorlarsa artıq. Anladığım kadarıyla annem teyzəmin yanına getmək istəyirdi. Babam da buranın güvənli olduğunu və salğın bizim kasabaya ulaşmayacağını söyləyirdi. Babam radio dinlədiyim için bana bağırdı. Xəbərlər saçma sapanmış. Annem de ona arka çıxdı. Cəsur görünməyə çalışsa da korktuğu bəlli idi. İkisi de korkmuş gibiydi. Sanırım babam dün olanlar için üzüldü. Gadget yatağıma uyudu, ama babam bu duruma ses çıxarmadı. Gadget şeydi, itin adıdır yəqin, heyvanların adı. Gelib onu sevdi, içi çəkdi və getdi. Babamı daha öncə böyle görməmişdim. Babam dün gecə annemi təsəlli edirdi. Karen teyzem ölmüş. Karen teyzem ölmüş. Doğru duysam yani. Kahvaltıya oturduğumuzda sanki hiçbir şey olmamış gibi kimseden çıt çıxmırdı. Mən də havayı bozmadım. Bunların bu teyzesi ölüb. Memur John uğradı və babamla söhbət etdilər. Aslında daha çox bugünlərdə çıxış olduğu gibi fısıldaşdılar. Sonra da babam kasabadan ayrılmamız gerektiğini söylədi. Yeni bir ev bulmalıymışsınız, ordu bizi koruyacakmış. Sadəcə bir sırt çantası almama izin vardı. Annem isə öyləcə oturdu. Annem isə öyləcə oturdu, nədir? Getmək istəmirdi anası. Gideceğimiz yerde evcil hayvana izin yokmuş. Gadget'ı alıp kasabanın ucuna götürdük. Tasmasını çözüp onu serbest bıraktım. Dönüş yolunda babam gadget'e bir şey olmayacağını söyleyip durdu. Artık doğada özgürce dolaşabilir. Kesin öyleydi. Ayda, bunları gelver təhliye eləməyə. Orada evcil heyvanlara izin yokmuş da. Yani heyvanları saxlamağa icazə olmayıb. Gadget'ı gedib yani iti bırakıblar şeyə. Kasabanın o bir başına. Təbiyyətə. Artıq doğuda özgürcə dolaşa bilir. Görsün, kesin öylədir. Vakit gəldi. Babam göz açıb kapayınca kadar dönəcəyimizi söylədi. Hiç inandırıcı gəlmədi. Və o gedən gediblər. Görsünüz. Və bilinmir bunlar axırı nə oldu yəni. Ayda yazıq uşağı. İtini azdırdılar. Baxmaq lazımdır. Bəlkə de itin hardasa meyidi zadı var. Bəlkə. Bir saniyən var mı? Hə. Nə olub? Bir saniyə. Hə. Lap 2. Ne olacak? Ha, ip ucu. Ha, yaxşı gözle danışarıq. Səbir ol. Yazıq it. Məncə belə bir oyunda hardasa geçsəm o itin meydi zadı var. Əgər it ölübsə. Yo, danışmaq istəyirdim. Gəl bura. Gəl danışaq. Ayda. Az ya danışaq. Ayda, mən elə bildim o gözləyəcəyi məni. Dinləmə modu məsafəsi götür. Az ya danışaq. Ayda, neyse. Önəmli bir şey qaçdım yəqin. Kəlik hiss edirəm. Biz də sıraca şimdi olmaz. Amıq şimdi olmaz. Yox, ipucu eləməyinə ehtiyac yoxdur mən. Mən qızla danışmaq istəyirdim. Ehe danışaq. Bula bağışda da ne olar? Garajın kapısı ardaydı. Gidip garajın kapısını kaldıraq. Kişi orada bayaqdan bizi gözlemekten öldü. Qəşəy zombiler. Gördün mü? Gördün mü? İşte kamyon. Okulun hemen orada duruyor. Aha gördüm hadi. Kamyonu. Ha, sen öyle sıraz değilsen ki hadi. Ona bak. 1, 2, 3, 4. Oo, bunlar ne qədəmdilər ha? NPC'də odur ki, NPC'də odur ki. Bir-birinə baxırlar, yəni yaxındılar bir-birinə. Tutaq ki, birini aradan çıxartdım, onu aradan çıxarana qədər o birisi gələcək. Çakı var kifayet kadar hamısını öldürmeye prosta. Ben bir tane analiz eləməyə çalışıram ki bunların yolunu necə qurum, necə qaçım. Qaçım deyəndə necə gizlənim ki ona hamısını vura bilim bir-bir tək-tək. Orada biri kənara geldi sonra qayıtdı.
Aha. Biri gedənə qədər o birisi gizlənir, çıxır. Mən bunu nətər edeyim bəs? Burada Möhtəşəm Möhtəşəm Gördünüz mü nə tər stels keçirəm? Ay ay yox yemə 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 mən pıxı mən pıxı Bu, bu. Birbirimizə indi şapalaq vururuq səndə. Tərbiyəsiz. Ay, bu, bu, bu. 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 Gördünüz mü o zombi mən qoyduq şapalağı? yaxşı. Gəl, bir dənə bir şey yoxlamaq istəyirəm. Bu boyda yayımız var da, bu qədəm yayımız var. Bir dənə yayla uzaqdan qoya bilmərik hansınısa. O deyəsən bizi gör də. Möhtəşəm. Bir də yay götürməlinə, Joel. Biyabırçılıqdır. Sağ, sol tərəf alınmır. Sağ tərəf. Burada da 3 dənə güllə. Silahı dəyişdir. Burada da 11 dənə. Nə qədər az gülləm var imiş ya mənim. Eeeh. Xoşuma gəlmir də stels oyunlar. Heç sevmirəm stels. Heç. Bura kün sərf eləmir. Zaten zombilər elə də çox deyil. Və tık tık eləyənlər yoxdur. Tık eləyənlər yoxdursa işimiz asan dəsində. Get mamıq, çox uzağa get mamıq. Neyse, birinci hədəfi vurduq. Birinci hədəfi vurduq. Güllən zad var. Amıq. Kasıb amıq. İkincisi buradadır. Bir de bura yaxın gəlir. Bax, bura yaxın gəlməyi. Yox, yaxın deyil, uzaqdadır. O buralara gəlmirsə, bu tərəfdə də bir dənə təkdirsə bu. Ki deyəsən təkdir. Haa amıq. Bura baxırlar. Çoxdurlar burada. Türklər demiş kalabalık. Gözü görüm o nətər gəlsin. Nətər vurum onu. Güllə işlətmək istəmirəm. Çünki güllə vəbşə kasıbçılıqdır güllədən. Onların da gəzmək trayektoriyası elədi ki, bir-birini görür hamız. Geri o başdakını birinci tutaq ya, onun yanına necə qaçaq? Thank you.
Vaxtımız çoxdur, vaxtımız çoxdur, vaxtımız çoxdur. Ona görə boğaq üstünə nəsə çıxdı bunun. Ya, bir anlıq məni görmüşdü, ona görə oyunu vızız elədi. Yenə gəlir ki, o başdakını birinci öldürməliyik. Bu tərəfdəkini öldürmək, öldürməsək də olar. O başdakı önəmlidir. Əlim keydi. Əli koş, koş. Kim gördü məni? Aha, görmədim bunları, görmədim ey. Sinə pox. Ha! Ooo! Neçə dənəsiz siz? Siz niyə belə çoxsuz? Bu bir, bu iki. Şu. Sandığımdan da kolay oldu. Diğerleri başka yere gitmiş olabilir. Bence çok zorlamayalım. İçeri nasıl gireceğiz? Ayda yaxşı gedirdi. O mənə yeter gördü, mən hiss eləmədim. Kış etsiniz güllə zat da götürmüşdüm. Neyse. İçine bak ya. Neyse, o göre belki bunlardan nəsə çıxar. Otobüste merdiven var. Beni kaldırırsan alabilirim. Gözde görüm merdivenin ağzına pox. Sənin ağzına pox. Ya. Bütün güllələr getirdi. Bütün əsab oldum. Ha, yaxşı. Sən onun üstüne çıxararıq. Yaxşı. Ok. Gözde görüm. Bir dənəsi güllə vermədi. Bir dənəsi verdi. 6 güllə. O da az idi. Yani. Ama ona da şükür. Son 4 güllə. Neyse. Sen ben neler çıxarım ora? Sen haradasan, gel. Gel çıxarım sana, neler çıxarım? Ha da, ha bir şey gördüm yaxşı. Gel. Keçi səsi eşitdim. Sağ ol, Bill. Bunlar yaman bir-birinə mırtlaşır. Deyəsən, Sötaki Bill'in xoşu gəldi qızdan. Və nərdivanı götür, diyara aparıq. A, yox, biz keçməliyik. Söv boşa kişim. Kamyonun ön qısmına ulaşmalıyız. Kamyonun ön kısmına ulaşmalıyıq dediniz de, ama nəsə elədi, nəsə heç xoşuma gəlmədi o səs. Yürü evlat. Peki. Hemen giriyoruz. Aküyü kapıyoruz. Sonra sikli olup gidiyoruz. Sikli. Zehir abamaya başladılar. Fazla dayanmayacak. Kapı kilitli. Amıqlara bax. Hadi bil. Siz hardan bilirsiniz ki mənim kifayət qədər gülləm var bunlar üçün? Bəlkə yoxdur, bəlkə mən öldüm burada. Aha. Bunlar yaman cəhddir. Bunlar yaman cəhddir də. Mən pritselliyib yer tutana qədər özümə. Aha, amıq. Siz... Aha. Qoxdayam. Zombilərlə yumruqlaşıram. Əla. Və biri gəldi şapalaq qoydu. Gülləm qutardı. Elə bir vəziyyətdə idim. Gülləm qutardı da heç nə eləyə bilməzdim.
yat. Peki. Hemen giriyoruz. Aküyü kapıyoruz. Sonra siktir olup gidiyoruz. Ha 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 yakış. Zehir abamaya başladılar. Fazla dayanmayacağım. Kapı kilitli. Aküyü almak için içeri girmemiz lazım. Hadi Bill. Tamam. Pencere açık. Çabuk. Davay davay davay. Ah yandım alan. Oy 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 koyma koyma. Tamam gel. Kaşay. Fazla dayanmaz. Bir çabuk ol. Nəpsi oldu ya bayaqki. İki dənə molotovu boşuna işlətdim. Bilmədim, əlim dəydi, molotovu attım. İçi boş. Ne? Boş ulan bu. Beyler. Boş, niyə boşdur? Bil nereyə? Neresi olursa. Bil hara, hara gedir, gedir, fərqi yoxdur. Dava ayaqlarını yığ oradan. Nə baş verir, akkumulyator hanı? Belki heç o tərəfə getməyə ehtiyac yoxdur. Belki buradan qayıdaq yuxarı. Oh, burada material var imiş ki. Şu tarafta. Aha. Aha, yaxşı söhbət deyil, yaxşı söhbət deyil, təhlükəli söhbətdir. Ay mənim bu çakılarım, ay mənim bu çakılarım, necə zor bir şeydi də bu çakı. Aha, iki dənəsi də gəldi.
Ay kişi, dərsə gəlmək gecdir. Başa düşsən, dərsə gəlmək üçün gecdir. Siz hara gəlirsiniz? Çöldəki də deyəsəm onlara qoşuldu. Aha, yerini dəyişdi bu. Və orada beyzbol sopası görürəm, amma mismarı. Yəni bir udara zombi gəbərdə bilən. Bu tərəfdən gedim əmə. Eyni anda gəzələri bunlar. Lap tutaq birini tutsam belə o birisi görəcək. Korkunç. Məncə də korkunçdur da məsələ o deyil. Nəyə göz atım? Nəyə göz atım? Çıxışda hə ok. Ok, ürkütücü. Mən də biləm ürkütücüdür də, elə bir poxtayam ki, bu dəqiqə səhv bir hərəkət eləsəm zombi cumacaq üstü mənə, özdə neçə dənə. O tərəfdə də bilmirəm, var ya yox. Aha, gəlin bir siz necə eləyək? Ən yaxşı variant. Bunlar indi gələcək bura yenə. Oradan kuru qurub qaydacaq. Qabaqdakı qaydan moment biz də bunun arxasıca. Aha, arxasıca, əla. Koridorun ilərisində yol var. A, qoyma, dana amıq, qoyma, nə olar ki? Buna balacaya bax, hələ balacaya bax. Müəllimdir 100% ya da şagird, nə bilim. Alınmadı, alınmadı. Planım alınmadı, nə edək? Güllələrimiz sıfıra yaxınlaşır. Yenə azından burada bu güllə verdi. Güllələrimiz sıfıra yaxınlaşır. Yavaş, yavaş. Canımız da vəbşi azdır. Gözlədən ürətsin bundan. Çakı, belə çakı da azdır. Çakının az olmağı problemdir, bax. Çakının az olmağı konkret problemdir. Yenə tuta bilirdik də. Çakı olmasa tutamayacaq zombiləri. Görün burada hansısa material var bəlkə. Amma yox, teşnə yoxdur. Tulka var. Bizdən əvvəl kimsə gəlib buraları süpürüb, elə bil. Elə bir hiss yaranır məndə bir dəqiqə. Gəlin, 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 yol tapın. Bir el atsana. Tamam, hadi. Bir daha. Davay, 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 davay. Geliyorlar. Kapıları kapatalım. Aha. Bu çok fazla dayanmaz. İşte şimdi sıçtık. Yaxşı sök. Oo, bu ne dala? Yox, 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 yox. Eli, o şeydən uzaq dur. Aha, əla, mən topal, mən topal, yenə mən topal.
Abi dayan, eləməyin. Ala. Bil, sən xiyarsan. O. O, üstü niyə 2D effektlə yandı? Bu, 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 bu. Hastalıqlılar yoxdur da, nəsən? O, bu, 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 bu. Güllə. O, sən niyə özün çırptın? Yazıq. Yazıq özün çırptı, hə? Bu nədir, məndə bir anlıq ağardı ekran. Mən bunu öldürməyə cəhd edeyim mi görəsən heç? Yaxşı, yaxşı. Yaxşı, yaxşı, yaxşı. Bo, bo, Əsəbləşmə, əsəbləşmə. O, bo, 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 qaç, qaç, bil, döş ona. Bilmirəm bu kömək eləyəcək ya yox. Aha. Bo, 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 yaxşı, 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 yaxşı. Yaxşı, yaxşı, hə? Dayan, Bill də o birisilərlə dalaşır, hə? Bill on station olası deyil. Öldü mü, hə? Şükür, hə? Öldü, hə? Güllə də verdi, sağ olsun. Niye öyle şişiptir? Hastalığa uzun süre maruz kalmış. Onlara şişkin diyoruz. Şişkin. Tamam, anladım. Şişkin. Biyoloji dersinizi bölmek istemem ama siktir olup gidebilir miyiz? Lütfen. Gözde gederek, gözde sabırlı ol. Burada görüne kadar mı şeyler var, resurslar var, gözde. Gözde yaxş. Bu azından gülle verdi. Azından sərf elədiyimiz güllerini qaytardıq. Tam da olmasa qaytardıq. Ve bu yekamıxı da öldürdük. No, maraqlıydı. Yeki amıxı öldürmək maraqlıydı. Eyləncəliydi. Bunlar o, elə sürətli deyildi deyə rahat idi onu öldürmək. O bir sürü sürətli deyil. Gəlirsən, meş deyirsən, pritsel deyirsən, vurursan, vurmaq istəyirsən, bir də baxsan ki, başqa yerdədir. Hə. Gəl yuxarı çıxaq. Çıx, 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 davay. Tamam, gəl. Yol, arxandalar. Kömək eləyin lan ha. Buna bax, amıqlara bax. Kömək eləmək əvəzinə. Tamam, hallettik. Gəl hadi. Hadi. Gözlü göm güllələri var. Hə, təbii ki, hardan olsun. Bu oyun elə istəyir ki, sən qıtlıq yaşayasan da, yəni. Oyunların resurs ekonomikası ilə qurulub ki, yəni konkret əziyyət çəkəsən. Bu tərəfdən. Qaşsana mı? Hazırda açıqda duruyoruz. Şurada bir merdiven var. Siz gidin, arkadaşlar. Mən də, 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 mən də. Aha. İçeri girin, çabuk. Yaxşı, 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 yaxşı. Bayağı güzel geçti, ha? Ha, çox bomba kimi keçdi. Tamam. Gidip evin şu kısmına bir bakayım. Yaxşı, get bax. Bil. Başkası da bu kafadaydı. Sonra beni soydu. O zaman B planın nedir? B planın ne damır? Şükret bence. Başka plan yok. A, B, C. Tüm alfabeyi say. Tese de söyle. Böyle boktan işler kesin almasın. Kesin bu işe bu karıştırma. Bir tarafına... Onunla bir alakası yok. Nasıl yani?
Ne, bu adamı tanıyor musun? Bu ne dala? Tanış adamdı. Frank? Frank de kim be? Benim ortağımdı. Böyle salak bir gömleği bir tek o giyer. Bu niye burada bunun ortağı burada asıp özünü? Isırılmış. Dişleyipler onu. Ve... Isırılıp... Konuşmak istemediği için yani... Özünü asıp. Öyle galiba. Neyse, siktir et. Yazık. Zani. Bu mu bunun dostuymuş? Bak ne buldum. Hala çalışıyor. Benzin de var. Bu benim aküm. Benim akümülatörüm. Pezevenge bak. Zındır fırı. Hadi in dedim. Aman be. Diye sen temanı tuttum. Bu Bill insanlara güvenmir. Çünkü bunun akümülatör bitiyor ama elementler sağlıyor. Yani. Yani itip çalıştırıyoruz ve dinamo aküyü dolduruyor. Bu kadar mı yani? Bak B planı dedin. Sen P ha. Ne diyorsun? Sensör biz de iteceğiz. Aha biz iteliyiz bu da sürür. Bunlar benim eşyalarım. Bu eşyaları gülle var ver. Başka nesi var? Deməli bunun dostu Frank, partneri Frank. Bunun əşyalarını oğurlayıb, bunun akkumulatorunu oğurlayıb bura gəlib. Yəqin ki o birisi maşının içindən. Gördünüz? Əşyalarını götürüb qaçmaq istəyirmiş Frank. Yolda Frank'ı dişləyiblər, Frank da özünü asıb ki dönüşməsin. Mən də evdə deyir əşyaları, sən əşyalara baxın. Haber edərim. Qəşəy əşyalar. Nəsə, bu bölümü burada bitirmək lazımdır. Çünki burada çoxlu öldük. Bölüm çox uzandı. Həqiqətən mən çox nubluq eləyirəm. Çünki çox gec-gec oynayıram. Plus da ki, mən bilirsiniz də, kontrollerə də oynamağı alışmamışam. Kontroller dediyimiz, yəni joysticklə. Pritselləməyə alışmamışam. Başa düşürsünüz bu soskalarla. Onu gördü, belə nub kimi oynayıram. Arada görürsünüz də, ateşi lazım olan yerə ata bilmirəm. Vaxtında ata bilmirəm. Buna bax, amıxa bax. Lox. Belə. Bu bölümü burada bitirək. Xatırladım ki, oyun seriyasının sponsoru Kral Games. PlayStation oyunları ala biləcəyiniz online mağaza. Mən sizlə yenə bir daha sağollaşım. Bəlkə bir 10-cu dəfə dedim. Növbəti videolarda görüşənə deyim.